Türkiye'nin Hatay bölgesinde hərbçilərə məxsus maşın qəzayı uğrayıb. Qəza zamanı iki nəfər əsker şəhid olub. Hadisə Hatayın Kırıkhan-Reyhanlı yolunda baş verib. Verilən məlumata görə idarə etməni itirən maşın fabrikin divarına çırpılıb və bir anda yanmağa başlayıb. Hadisə yerinə yanğın söndürən və təcili tibbi yardım maşınları cəlb olunub. Yanğın söndürülərək şəhid əsgərlər maşından çıxarılıb. Bu motor sonra bir yere gider. Bir yere gider.